нікому не стріляйте! До мене! Сюди! Ой, блядь, не допідало. Ой, блядь, не падайте! Kherson cəbhəsi istiqamətində işğalçı Rusiya ordusunun daha bir mənsubu Ukraynalı hərbiçilərə təslim olub. Bu haqda görüntülər Telegram kanallarında yayılıb. Qeyd edək ki, Rusiya Federasiyasında səfərbərlik elan edildikdən sonra rusların könüllü təslim olması halları artıb. Давай, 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 гусь, давай. Сюда, правый. Сюда, иди, сюда, блядь. Сюда, иди, сюда, блядь. Не бегу, абсурд.